Gələcəkdə sosial yardımın verilməsi ilə bağlı şərtlərin yumşaldılması nəzərdə tutulub. Çünki kommunal tariflər artıb, buna görə müəyyən dəyişikliklər etməyi düşünürük. Ümumi mexanizmin dəyişilməsi isə hələ ki mümkün deyil. Çünki bu manipulyasiyalara problemləri gətirib çıxarır. Ölkədə bütün gəlirlər leqallaşandan sonra sosial yardım mexanizmi də dəyişilə bilər. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev media qurumlarının rəhbərləri ilə görüşündə deyib. Nazir vətəndaşların sosial yardım almaq üçün əl atdıqları qanunsuzluqlardan da danışıb. Araşdırmalarımızda məlum olub ki, bir şirkətin 3000 işçisi var, onun 2700-ü sosial yardım alıb. Vətəndaş şirkəti işlədiyi ilə bağlı sənəd təqdim edir, yardım alandan sonra həmin işdən çıxarırlar, maaş da vermirlər. Burada maklerlər var ki, bu işlə məşğul olurlar. Biz həmin şəxslərin qarşısını almağa çalışırıq.